qızlar söhbəti hamam otağında davam etdirirlər. Mən sənə xətirə soruşuram, mənə gülməli gəlir ki, sən necə belə ağlana bilərsən? Sən uşaq deyilsən, ey. İnsanlar üç yüzlərin gör də. Talihin üç yüzünə bir dənə baxdasa. Bugünə qədər o sözlərdən heç birini sevdiyməyən adam biləndə ki, Aysin ilə Orxan birləşsə, bu buradan çıxacaq oyundan. Oyundan çıxılmağın dərdinə başlayıb sən yalvarmağa. Xaçına qədər görmüşsən, bugünə qədər oyuna yalvarsın sən. Deməndə mən sözümün birini atıb etir, mən deyim ki, mən səhvəm də Aysin, Talih səni sevir. Sən susursan, çünki sən bilirsən həqiqə, sən Talih sevmirsən. Sən ondan çəkinirsən, qəlbin qırmaq istəmirsən. Amma onun qəlbini qırmaq o sənə çox istifadə edir. Sən niyə görə maaş almaz, Talih kömək eləmək deyənə? Aysel Emilya olan söhbətlərini gəlib Talihə çatdırır. Nə iş edirsən, həmiş olan gəldi, az, di görüm. Sən Talih, bir həftə sən Nazım olmayacaq, ondan sonra bir həftədən sonra başlayacaq təzdən. Bir həftə təzdən Nazımdan oynayacaq, başlayacaq, sonra Aysel yenə də başlar. Yəni, şey oldu, təkminləşdi Aysel, təzdən qoyacaq. Bir qalxmışam ondan. Hə, o üçün o bu teymaları atan, o, deməli, odur da. Bu teymaları, şəraitləri yaradan odur. İndi Orxan üçün belə deyək də, adını da deyən birəm, mən söhüşdü. O oynayır da o üçün, hə? Amma? Hə. Qızılgül. Hə, başqa nə dedi? Məsələn, o teymalarla qarşıdır. Qarşıdır ki, mən sənə deyirəm ki, Talih səni istəmir, bir şey ki, səni o istəsəkdir, qab, boş qabı tullamazdı içində bana. Buyur, şəhər. Talihə bir şans verim ki, münasibəti tam da düzəldək. Alınmasa, uca mən hərəkətimi eləyəcəm. Məndən bundan başqa işini gözləməz. Talihin səbri tükənir və otağa gedib onlarla üzləşir. Ola, sən qayğı istəmirsən, deyir, ama. Deyir, bax, Orxanda o da var. Deyir, Orxanda yaşıyor. Orxan sənin heç bir qəhbiyyə qalmıyor. Nə oldu? Gəl bura. Aa, deyən, deyən. Aa, bura gəl, bura gəl, bura gəl, bura gəl. Talih. Sən öl inciyərəm, babamın canı inciyərəm. Aa, bu nə hərəkətlər? Emre o nə hərəkətdir? Ay, sən niyə tırxan kütçə eləmişsən? Nə olur? Çək söz deyirəm. Aa, Talih! Aa, söz deyirəm. Talih! Talih! Aysel'in ikili oyunu qalma qalla nəticələndi. Nə doldurdular sənlə, nə oldu, nə elədi bayda? Sakin, yadına salma, qurb olun. Özünə lan, mən də səbəlmişəm, mən də biləkdirəm, başa düşürəm hər şey. Mənim heç nədən qorxum yoxdur, heç nədən çəkinəcəyim yoxdur. Yəni, Talih dostumuzdur, amma elə şeylər var ki, qəbul etmək lazımdır. Yaxşı oğlan dostunun sevgisinə göz tikməz. Orada o hərəkəti eləyən, orada oturmuşdur da, məsələn, bu bizim aramızda olan münasibətdir. Bugün mənə intervyuda deyir ki, gedəcəm intervyuda, sonra atqaz intervyuda edəcəm. İntervyuda mən eşitdim, intervyuda dilinlə deyir ki, mənim Orxana qarşı istəyim var, ayrılmaq fikrim var Talihdə. Bu sözləri deyən bir insan necə gəl keçir baş dəqiqdən sonra gəlir oturur Talihin yanıq, yox Talih, mən səni istəyirəm. Həm bunda qayğı var, həm bunda çox işgüzar insandır. Həm də üstəli mehriban adamdır. Mən belə insanlardan çox xoşum gəlir. Orxanı sevirəm, Orxanla yaşamaq istəyirəm bundan sonra. Yox. Sən bilirsən, o deyir ki, mən Talihi buradan göndərmək istəyirəm, Talihi çıxartmaq istəyirəm, Talih çıxın oyundan, Orxanla sevgili olmaq istəyirəm. Onu vuraq ki, kəsəcək, çıxardan geçsin, boşa düşün. Kimdir? Talih. Orada mən haqqımda söhbət gedməyib, düzündür, kişi qızı kimi. Gedir. Bilir hamısını ki, mənlə Aysel'in münasibəti var, ona görə də Aysel'i çəkib duramadım. Bir insan ki, gəlir, girib bunun qoluna qucaqlayır, deyir canımsa, ürəyimsə, sən istəyirəm, Talihdən ayrılacaq, səndən sevgili olmaq istəyirəm. Mənə gəlir, deyir ki, Emilya, mənə gəlir, deyir ki, Emilya, mənə dəstək ol, köməkliyi, elə dəstək ol mənə. Variant yaradaq, Talihi oyundan kənarlaşdıraq, mən də ona da Orxandan sevgili olmaq istəyirəm. Sonra gəl keçə Talihin yanına, mənə çox çıxanan sual verdim ki, sən niyə mənim fikrindəsən, Aysel? Orxandan bir yerdə olsa, Talihlə bir yerdə olmaqsan, bir şeyə qərar ver. İkili oynamaq mümkün deyil. Bir qız bir əldə iki oğlan saxlaya bilməz. Buyurun, nə çağırırım, o da gəlib. Bilmək istəyirsən, başa düşünürüm. Qorxulmayıb, sadəcə söhbət elədi, yəni sənin fikrin nədir? Aysel də açıqladın ki, mən səndən başqa fikrimdən heç kim keçmir.
Mən 2 saatdır Talehə deyirəm ki, Aysel sənə Aysel belə soyulsa belə mehriban davranma. Mənə elə bir həqiqətən sənə düşən qatil. Ya Talehə deyir sənə zor eləyir. Nə qədər desəm də Aysel ki, onun sözündən çıxma, öz bildiyini eləyir. Bəs kişi kimi sual verir ki, sən Orxana qarşı simpatiya var, nəsə hiss eləyirsən, nə bilmirsən? Yox! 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 Allah, bəyət, odun